Bu ilin dekabr ayının əvvəlinə olan məlumata görə Azərbaycanda kreditlər üzrə orta faiz dərəcəsi 14,2%, əmanətlər üzrə orta faiz dərəcəsi isə 5,12% təşkil edib. Yenavaz.com açıqlanan rəsmi məlumatlara istinadən xəbər verir ki, ən aşağı kredit faizləri Bakı İqtisadi rayonunda, ən yüksək kredit faizləri isə Dağlıq Şirvan İqtisadi rayonunda qeydə alınıb. Əmanətlər üzrə ən yüksək faiz dərəcəsi Abşeron Xız İqtisadi rayonunda, ən aşağı əmanət faizləri isə Şərqi Zəngəzur İqtisadi rayonunda olub. Məlumatlar göstərir ki, bütün iqtisadi rayonlarda kredit faizləri əmanət faizlərini dəfələrlə üstələyir. Kredit və əmanət faizləri arasındakı ən böyük fərq Milmuğan İqtisadi rayonunda qeydə alınıb. Burada kredit faizləri əmanət faizlərini 5 dəfə üstələyir. Ən az fərq isə Abşeron Xız İqtisadi rayonunda müşahidə olunub. Burada kredit faizləri əmanət faizlərini cəmi 2,8 dəfə üstələyib. Regionlar üzrə kredit və əmanət faizləri və onlar arasındakı fərq belə olub.